Bak Allah Teala ne deyir? Deyir ki: "Yevme la yenfa'u malun ve la banun." Həmin gün nə mal dövlət, nə də övladların fayda verə bilməyəcək. Aleykum salam rahmetullah. Fikir ver. Yığdığın mal dövlət. Yığırsan. O mal dövlət fayda verə bilməyəcək. İnsan başını qoyan kimi onun mal dövlətinin bölüşdürülməsi haqqında fikirləşirlər. Hətta sənin ən yaxınların. Deyir ki, indi görüm kimə nə qədər düşəcək, kimə nə qədər düşəcək. Hətta bəzisi deyir ki, bax, tez qabağına alım ki, filan kəs mənim payımdan biraz götürməsin. Yoxsa qaytara bilməyəcəm. Halbuki, subhanallah, yəni mal sahibi artıq ölüb gedib. Fikir ver, səndən sonra sənin malını bölüşdürürlər. Amma sənə burdan heç bir fayda çatmır. Sənə bu maldan heç nə çatmır. Ona görə mal dövlət fayda verməyəcək. Qısa ömürdür. Yaşayırıq, bu ömrü Allah üçün yaşamaq lazım. Düzgün yaşamaq lazım. Allah deyən kimi yaşamaq lazımdır ki, bu ömür sənə fayda versin. Bu ömür sənin həqiqi həyatın olsun. Ona görə o kəslərdən olmayaq. Allah bizi uzaq eləsin o kəslərdən olmağa ki, və sonra deməyək ki, Ya leytəni qaddəmtu li həyati. Yəni, vay mən olsun mənim halıma, kaş mən həyatım üçün əməl edərdim. Yəni, əsl həyatım üçün, yəni öləndən sonra dirilməyim üçün. Çünki əsl həyat öləndən sonradır. Bu həyat müvəqqətidir. Və sonra deyir ki, Allah təala, yəvmə lə yənfəu məlun və lə bənun. Övladların da fayda verməyəcək. Çünki insan bu dünyada ən çox iki şeyə görə fitnəyə düşür. Həm övladlarına görə, həm də mal dövlətə görə. Övladlarına görə deyirsən ki, əşi, bunları necə eləyəcəm, yer bir yer eləyəcəm, onu eləyəcəm, bunu eləyəcəm, tez onu fikirsən, bunun evi yoxdur, obisinin evi yoxdur, obisinin maşını yoxdur, bunu nətə evləndirəcəm, obisini eləyəcəm, bir gözü açıb görsən ki, ölüm mələyi gəlib, sənin həyatın heç nə oldu. Allah sən ona mükəlləf eləməyib, sən onlara gözəl tərbiyə ver, onlara gözəl övlad olmağı öyrət, Allaha bağlı onları, əbii ki, onları Allaha bağlasan, təsəvvür elə ki, aləmlərin Rəbbi onlara yardım eləyəcək. Və əli daima aləmləri Rəbbinə qaldıracaq. Bir problemi olanda aləmləri Rəbbinə qayıdacaq. Sənə mi qayıtmaq daha yaxşı olar? Sən atasan. Yəni, gücsüz, yəni gücümüz çatmayan, naqis məxluqlarıq biz. Bir də var ki, aləmləri Rəbbi olan, kamil, hər şeyə qüdrətli çatan, gizlində və aşkarda olanı Allaha sən onu bağlıysan, göründə oğladın heç vaxt heç bir problemi olmaz.